Uşaqlar, ikinci tapşırığı yerinə yetirəcəyin. Əvvəlcə şərtinə baxaq. Şərtində nə deyir? İkinci tapşırığın şərtində. Buyurun Münirə. Əvvəlcə ədədi, sonra isə qeyd olunmuş mərtəbə qiymətlərini müqayisə edin. Yaxşı, iki nəfər gələcək. Tapşırığı görə kim daha tez yerinə yetirəcək? Düzgün və daha tez. Aydanla Ayan gəlir, buyurun. Əvvəlcə ədədin özünü müqayisə edəsiniz, sonra isə qeyd olunan mərtəbə qiymətlərini müqayisə edəsiniz. Aha, 99 min. Aferin, düzdür. Ayan müqayisə işarəsi də yazmalısan. Aferin, hər ikiniz düzgün yazdınız. Yaxşı, sizə belə bir sual verim. O ədədi oxu görün, birinci ədədi. Aha. 33.798. Biz mərtəbə qiymətlərini müqayisə elədik. Bəs 33.798-in mərtəbə vahidi neçədir? Mərtəbə vahidi. Aha. Mərtəbə vahidi 10-dur, 10. Axı bir afərin Ayan. Axı biz demişik ki, mərtəbə vahidi başqadır, mərtəbə vahidinin sayı başqadır. Mən mərtəbə vahidinin sayı demədim, Aydan. Mərtəbə vahidi dedim. 9836. 9836-nın mərtəbə vahidi neçədir, Aydan? Afərin, 1000-dir. Ayan. 41.008. 41.008-in mərtəbə vahidinin sayı. Mərtəbə vahidinin sayı mənim 10. Xeyr. Mərtəbə vahidinin sayı. Mərtəbə vahidinin sayı mənim 4. Aferin sənə. Mərtəbə vahidinin sayı 4-dür. Bəs mərtəbə vahidi? Mərtəbə vahidi mənim 10. Aha. Mərtəbə vahidi 10 mindir. 41.085. 41.085-də 8-in mərtəbə qiyməti. Mərtəbə qiyməti mənim 8. Mərtəbə qiyməti. Mərtəbə qiyməti 10. Mərtəbə qiyməti neçədir Münirə? 80. Afərin. Mərtəbə qiyməti 80-dir. Mərtəbə vahidi, mərtəbə vahidinin sayı, mərtəbə qiyməti. Bunları daha yaxşı öyrənməliyik. Keçin, əyləşin. Yaxşı uşaqlar, başqa kim gəlmək istəyir? Rüzgar, buyur. Ümit, gəl. Tapşırığın şərtində nə dedi? Buyur, makiri. Deyir, əvvəlcə ədədlərin özünü, sonra qeyd olunan... Mərtəbə qiymətlərini müqayisə edin. Buyurun, əvvəlcə ədədlərin özünü müqayisə edin. Nə etməli idik? Müqayisə işarəsi, müqayisə. Aha, afərin, düz yazmışsan. Rüzgar, afərin, düzgün yazmışsan. Yaxşı, indi hər kəs düzgün yazmışsınız. İndi isə suallar verim sizə. 5312 ədədi. 5312 ədədinin mərtəbə vahidi neçədir, Ümid? 5-in mərtəbə vahidi neçədir? 5. Mərtəbə qiyməti yox. Mərtəbə vahidi neçədir? Neçədir Rüzgar, deyə bilərsən? Necə? Mərtəbə vahidi. Mərtəbə vahidin sayı demirəm axı 5 ola. Mərtəbə vahidi, buyur ayağımı. Mərtəbə vahidi 1000-dir. Rüzgar, 29.797 yazmışsan. 29.797-nin mərtəbə vahidi, 9-un mərtəbə vahidinin sayı neçədir?
Yani qeyd olunmuş mərtəbə var orada. Onun 9'da. Yani o mərtəbə vahidinin sayı neçədir? Mərtəbə vahidinin sayı. Mərtəbə vahidinin sayı. Buyur Pəri. Mən 9. Aferin sənə. Bəs 9'un mərtəbə vahidi neçədir Pəri? Mərtəbə vahidi. Mən 9000. Mərtəbə vahidi. 1000. Əyləşin. Uşaqlar. Yəni lövhəyə çıxan şagirdlər, yoldaşlarız, tapşırığı düzgün yerinə yetirsə də, ancaq mənim verdiyim digər suallara düzgün tam cavab verən olmayıb hələ ki. İndi tapşırığı həll etmək üçün kim gələr? Orxanla Pınar, gəlin. Tapşırığın şərtində nə deyirdi? Rəqəmləri müqayisə edirdik. Əvvəlcə ədədləri müqayisə edirik, sonra qeyd olunmuş rəqəmlərin mərtəbə qiymətlərini müqayisə edirik. Vəni silək də Orxan. Əlimizdən yox. Düzgün yerinə yetiriblər uşaqlar tapşırıq. Pınar səhv yerinə yetirib. Mən 70 yazmalıydım. Mən 70 yazmalıydım. Mən 70 yazmalıydım. Mən 70 yazmalıydım. Bəli, Orxanda da səhv var. Mərtəbə qiyməti demişik. Mərtəbə vahidi. Sən mərtəbə vahidi yazmışsan. Mən o birləsiz. Bəli, mərtəbə qiymətlərini müqayisə etməlisiniz. 150 getdi. Orxan, öz səhifini tap. Orxan, niyə sən danışırsan, Əli? Əyləş yerində. Buyur, Orxan, düşün səhifini tap. Gör, harada səhif yazmışsan. Orxan, sən düşün səhifi tap, mən Pınara sual verirəm. Pınar, 172.275 ədədində qeyd olunmuş rəqəmin mərtəbə vahidi neçədir? Mərtəbə vahidinin sayı neçədir? 7. Mərtəbə qiyməti isə? 70-də. 172.274 ədədində qeyd olunmuş rəqəmin mərtəbə vahidinin sayı neçədir? Aferin sənə. Mərtəbə vahidi? Mərtəbə vahidi 10.000. Mərtəbə qiyməti? Aferin. Orxan, səhifin haradadır? Xeyr, Orxan öz düşünsün. Orxan, sən hansı